Sankt-Peterburq şəhəri icra hakimiyyətində Xarici Əlaqələr Komitəsi rəsmisi Yevgeni Qriqoryev ilə Azərbaycan Gənclər və İdman Nazirliyinin nümayəndəsi İntiqam Babayev arasında görüş keçirilib. Rusiya tərəfindən görüşdə həmçinin Təhsil Nazirliyi əməkdaşları, Sankt-Peterburqun digər gənclər təşkilatlarının, o cümlədən Sankt-Peterburqda Milli Mədəni Muxtariyyətin tərkibində çalışan Azərbaycanlı gənclər təşkilatının və ali təhsil ocaqlarının nümayəndələri iştirak ediblər. Görüşdə Sankt-Peterburqlu gənclərlə Azərbaycanlı gənclər arasında daha dirbaş işbirliyi qurulmasının çözümlərindən danışılıb. Danışıqlar zamanı 2019-cu ilin sentyabrında Sankt-Peterburqda keçiriləcək Rusiya-Azərbaycan gənclərinin 7-ci forumu məsələlərinə toxunulub.